Hər vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Rusiya hərbçiləri bazar günü aprelin 17-sində Xarkovu raket atəşinə tutub. Şəhərin mərkəzi hissəsi zərər çəkib və atılan mərmilər nəticəsində yanğınlar baş verib. Oxu24.com bildirir ki, bu barədə məlumatları Suspilniyə vilayət hərbi idarəsinin səhiyyə departamentinin direktoru Maksim Xastov verib. Məlumata görə 5 nəfər ölüb, 13 nəfər yaralanıb. Xilas edicilər hadisə yerindədir. Sizə təqdim etdiyimiz video yerli Telegram kanallarında yayılıb hücum zamanı çəkilmişdir. Kadrlarda həkimlərin yaralılarla necə davrandığı əks olunub. Bu arada atışma davam edir. Zərdabda baş verən yanğında bir nəfər ölüb. Moderna az APA-ya istinadən xəbər verir ki, hadisə ötən gün saat 22:00 radələrində rayonun Çallı kəndində qeydə alınıb. Kənd sakini 1936-cı il təvəllüdlü Faizə Süleymanovaya məxsus bir mərtəbəli 3 otaqdan ibarət evdə güclü yanğın baş verib. Ev tamamilə yanaraq külə dönüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Zərdab rayon yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürülüb. Hadisə yerinə baxış keçirilərkən ev sahibi Süleymanovanın yanmış meyiti aşkar olunub. Meyit aidiyyəti üzrə təhvil verilib. Fakt araşdırılır.